Azərbaycanda həkim koronavirustan vəfat etdi. Qeyd edək ki, Rüstəmov Molekulyar Biologiya və Biotexnologiyalar İnstitutunun təhsil şöbəsinin müdiri Samirə Rüstəmovanın həyat yoldaşıdır. Allah rəhmət eləsin. Əməkdar artist Könül Kərimova Rusiyada biznes qurub. Big Az xəbər verir ki, müğənni Azərbaycanda toyların keçirilməsinə müvəqqəti qadağa qoyulduğu üçün uzun müddətdir Rusiyada yaşayır və çalışır. Orada toylara gedən Kərimova özünə kiçik iş də qurub. Belə ki, Kərimova xına evi açıb. O, təkcə toy və xına aparıcılığı ilə yox, məclislərin dekorasiyası ilə də məşğul olacaq. Koronavirus virusu zəminində ölkədəki sanitar-epidemioloji vəziyyət və yoluxma dinamikası mütəmadi təhlil edilərək mövcud vəziyyətə uyğun qaydalar tətbiq olunur. Son günlərdə ölkədə koronavirus infeksiyasına yoluxan insanların sayında artım müşahidə olunur. Bəs yenidən sərt karantin rejimi tətbiq edilə bilərmi? Mövzu ilə əlaqədar tibb elmləri doktoru Professor Adil Qeybulla son xəbər azı açıqlama verib. Karantin qaydalarının sərtləşdirilməsi birbaşa epidemioloji vəziyyətlə bağlıdır. Bilirik ki, xəstəxanalarda artıq yer problemi var. Xəstələnənlərin də sayı xeyli çoxdur. O cümlədən ambulator xəstələrin də sayı artıq xeyli çoxdur. Amma hələlik müəyyən qaydalar çərçivəsində tarazlığı saxlamaq olar. Əgər epidemioloji vəziyyət bundan da çox pisləşərsə, sərt karantin tədbirlərinin də tətbiqini düşünmək olar, deyə bildirilib.